Bu günləri bilirsiniz ki, Azərbaycanın kənarında yaşayan mühacirlər, ictimai-siyasi fəallara qarşı Azərbaycan hökumətinin bir baskısı var, bir təzyiq var, repressiyası var. Və hakimiyyət istəmir ki, həmin mühacirləri Azərbaycanda müdafiə edən təşkilatlar olsun, şəxslər olsun. Amma biz müdafiə edirik. Hesabat indiyə qədər mühacirlərlə bağlı, onlara olan təzyiqlərlə bağlı hazırlanmış ilk sənəddir. Belə hesabatların hazırlanmasına ehtiyac var, biz bu işləri davam etdirəcəyik. Həm də onların müdafiə olunması, onların haqq səsinə səs verilməsi üçün nə lazımsa digər addımları da biz inşallah atacağıq. Mühacirlərimizin, bəzi mühacirlərdən söhbət gedir. Onlar ona görə mühacirdilər ki, bu hakimiyyətin repressiyalarından qaçıb gedib. Onlar zəhmət çəkib hakimiyyətə qarşı, hakimiyyətin onlara qarşı apardığı repressiyalarına bağlı münasibət bildirib, ona qarşı olmalıdırlar, yollarını axtarmalıdırlar ki, biz bu necə bu repressiyanı durduraq.